Azərbaycan nefti bu həftə ərzində bahalaşıb. Dünya bazarında Azerlight markalı neftin bir barelinin orta qiyməti 65,88 Amerika Birləşmiş Ştatları dollarına bərabər olub ki, bu da əvvəlki həftənin orta qiyməti ilə müqayisədə 1,73 dollar və ya 2,7% çoxdur. Həftə ərzində ən yüksək göstərici 66,98 dollar təşkil edib. Ən minimal göstərici isə 64,57 dollar səviyyəsində olub. Ekspert İlham Şabanın sözlərinə görə qiymətin bahalaşmasının səbəbi Amerika Enerji Administrasiyasının Amerika Birləşmiş Ştatlarında neft hasilatla bağlı açıqladığı göstəricilərdə neft istehsalında milyon barel azalmanı qeyd etməsidir. Bu Amerika tarixi üçün görülməmiş bir hadisə idi. Təbii ki, neftin qiymətinin 65-70 dollar dəhlizində ticarət edilməsinə rəvac verən daha başqa bir belə deyim qızışdırıcı element bu vaksinlərlə bağlı hər gün açıqlanan yeni statistika idi. Yəni ölkələrdə bu nə qədər geniş yayılır, nə qədər hansı ölkə daha çox bunu peyvəndləmə əməliyyatını həyata keçirir və Ümumdünya Səhiyyə Təşkilatının digər statistikası ölümlərin və bunun artım tempinin azalmasıdır. Bu isə bazar iştirakçılarında ümidləri doğruldurdu. İlham Şaban deyir ki, bundan sonra göstəricilərin aşağı və ya yuxarı olması bazara daxil olacaq informasiyalardan asılıdır. Martın 4-də artıq OPEC Plus çərçivəsində yeni qərar verilməlidir ki, aprel ayının 1-dən hasilat kvotaları necə dəyişəcək? Qalacaq mı, yoxsa artıma doğru gedəcək? Əlbəttə ki, artıma doğru getsə, bu neftin qiymətlərinin artımında bir səngimə ilə müşahidə olunmalıdır. Ancaq bu o demək deyil ki, artmaya bilməz. Çünki bazarda yeni-yeni müsbət tendensiyalar müşahidə edilə bilər. Məsəl üçün, neftə olan tələbatın artımı ilə bağlı. İkinci bir tərəfdən, artıq yola saldığımız həftədə Çin Xalq Respublikasından belə bir məlumat daxil oldu ki, onların ötən il və bu ilin əvvəlində ehtiyat kimi yığdıqları neft ambarları ağzına aşan dolu. Yəni onların artıq imkanı yoxdur ki, ehtiyatlarını artırsınlar. Əgər Çin daha az neft idxal etməli olsa, bu bazar qiymətlərinə öz təsirini göstərəcək.